Adətən avqust ayının ortalarından etibarən payıza doğru paytaxtda kirayə mənzillərə tələbat xeyli artır. Universitetə qəbul olan və digər məqsədlər üçün paytaxtda üz tutan vətəndaşlar əsasən kirayə mənzil tutur. Və bu məqamda Vergilər Nazirliyi vətəndaşlara xəbərdarlıq edir ki, mənzilini kirayə verən qazancından vergi ödəməlidir. Bəs şəxsi evini icarəyə verən vergi ödəmək üçün hansı prosedurları həyata keçirməlidir? Bu barədə növbəti sujetimizdə məlumat verəcəyik. Hazırda paytaxt sakinlərinin təxminən 30%-i kirayə evlərdə yaşayır. Orta kirayə haqqı isə 300 min manat arasında dəyişir. Qanunvericiliyə əsasən şəxsi evini icarəyə verən vətəndaşlar kirayəçi ilə müqavilə bağlayıb icarə haqqından 14% vergi ödəməlidir. Lakin müşahidələr onu göstərir ki, əksər kirayə mənzil sövdələşmələri müqaviləsiz həyata keçirilir. Müqavilə ilə ona görə işləmirlər ki, yəni 14% yəni vergi ödəməlidirlər. Ona görə də gələ evi sahibi əgər 200 manata ev kirayəsi verirsə, bu 28 manat ödəniş eləməlidir. Ona görə də gələk onlar məcburdur ki, evi 200-ə yox, 250-yə versin ki, onlara da sərf eləsin.